Haqlı olan biz, haq yolumuzda öz işimizlə məşğuluq. Qarabağımızı sürətlə dirçəldirik. İllərlə arzuladığımız böyük qayıdışın sevincini, qürurunu yaşayırıq. Böyük qayıdış uğurla davam edir. Əbədi və əzəlli torpaqlarımıza qayıdırıq, yaradırıq, qururuq, yaşayırıq. Qaradağ rayonu Qobu Park 3 yaşayış kompleksində müxtəlif ərazilərdə çətin şəraitdə yaşayan ailələr öz ata-baba torpağına, Füzuli şəhərinə yola salınıb. Beləliklə, daha 30 ailə doğma yurduna qovuşub. Qanımız, canımız bahasını aldığımız torpaqlara geri dönürük. Bugün daha 104 nəfərdən ibarət 30 ailə Füzuliyə qayıdıb. Öz ata-baba yurduna geri dönənlər Füzuli şəhərində vaxtilə yaşadıqları işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaq. Mən çıxanda 50 yaşım vardı, indi 81 yaşım var. Vətəndir, vətən. Vətən ayrı şeydir. Burada istəyir, qızıl teşkin içində oturam, maaş sərf eləmir. Ürəyim açılıb gedirəm. Deyirəm, orada Allahın köməkliyinə qıçalarım açılacaq, sağ-salamat yerimdə yeriyəcəm. Elə hisslər keçirirəm ki, onu mən təsvir edə bilmirəm. Səhərə qədər yatmamışam. Orada mən həkim işləmişəm, Bakıda da həkim işləmişəm. İndi gedirəm orada həkim işləməyə. Yola salınan ailələr işğaldan sonra müxtəlif ərazilərdə, çətin şəraitdə yaşayan ailələrdir. Bugünü çatmağımız üçün, bugünü gözləməyimiz üçün o qədər əziyyət çəkmişik. Dərnəgüldə yataqxanada 6 nəfər birdən otaqda yaşamışdı yenəcən. Sevincimizin həddi hüdudu yoxdur. Gələndə nə cür gəlmişdik, indi gedəndə necə sevinə-sevinə gedirik. Xoş günlər bizi gözləyir. Çox əziyyətlərimiz olub. Öz övladlarımla, öz aləmlə gedirəm. Çox sevinçliyəm ki, bugün öz Füzuli şəhərimə, torpağıma gedirəm. Mən bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı arzu edirəm və başda cənab prezidentimiz İlham Əliyev olmaqla hər kəsə təşəkkür edirəm. Səhər saatlarından yola düşən sakinlər üçün artıq torpaq həsrəti sona yetib, onlara evlərin naşarları təqdim edilib. Bununla da Füzuli şəhərində 500 ailənin, yəni 1854 nəfərin daimi məskunlaşması təmin edilib. Aytəş Babayeva, Pərviz Əliyev, ATV Xəbər.